Uşaqlar, 1-2 saymaqla qruplara bölünək. Başdan başlayaq. 1 2 1 2 1 2 2 2 Dilşad 1 Xeyr, 2 Bəli 1 2 Aferin. İndi ikilər bir addım önə. Yalnız ikilər. Ay, sağ olun. İkilər birlərin qabağına keçir, düzülür. Aha, məsafə qoyun biraz. Aha, gözəl. Uşaqlar, əvvəla topu mən atacağım. Topu hansı yoldaşına tutsa qayıdacaq yerinə və digər qrup üzvlərindən birini atacaq. Tutan şagirdə 20 dairəsində toplama üzrə misal deyəcək. Əgər düzgün cavab tapılmasa, həmin qrup üzvü qrupu tərk edəcək. Sonda hansı qrupdan daha çox iştirakçı qalsa, həmin qrupumuz qalib olacaq. Aydındır bala? Bəli. Onda başlayırıq. Atıram. Cahid. Yerimizə düzlək. Cahid, buyur. At istədiyin qrup üzvünə. Gözəl. Sualını ver bala. 23. Yox, Cahid Elvinə. 18 üstə gəl 2. 20. Düzgündür Cahid? Bəli. Bəli, düzgündür. Afərin. Elvin, buyur. Qarşıdakı qrup üzvündən birinə. Hə. Aha, Səid. Buyur Elvin, Səidə sualını ver. 23, 18. Toplama üzrə belək. Elvin, toplama. 20 üstə gələn. Yox, 20 dairəsində olsun. Aşağı ədədlərdən birini seç. 13 üstə gəl, 5. Olar. Buyur, Səid. 10. Düzgündür? Xeyr. Xeyr, düzgündür. Nə olmalıdır? 10. Xeyr, 13 üstə gəl, 5. Yox, 18, bəli. Səid diqqətsizlik etdi. Buyur, Səid, toplanadır misalını deyib, oyunu tərk edirsən qrupu. Hə, istədiyin qrup üzvünü at. Səidə. Səidə, qabağa dur, topunu göt, bala. Aha, Səid, sualını ver. 20, üstə qədər 20. Yox, yox, el etməyək. 20 dairəsində olsun. Aşağı ədədlərdən birini seç. Bəli, 40 edir. 13, üstə qədər 9. Yox, başqa misal seçək. 5, aha. Üstə qədər 4. 5, üstə qədər 4. 15 saniyə. 9. Düzgündür Səid? Bəli. Bəli, düzgündür. Afərin. Səid qrupu tərk edir. Səhv cavab verdiyin üçün. Səid, Səidə buyur. Yoldaşlarına birini atırsan. Aha. Sualını ver Səidə. 3-2. Yox, toplama olsun. Toplama. 12. Toplama. Bəli. 18-2. Səidə, qızım, toplamaya aid olsun. 5. Hə. Üstə gələ 4. 5 üstə gəl 4. Bu əvvəl verilmiş sual idi. 9. Bəli, düzgündür. Afərin. Buyur Cahid, at. Aha. Buyur Cahid, sualını ver Cahid. 18 üstə gələ 1. 18 üstə gəl 1. 6. Düzgündür? Hey. Neçə olmalıdır? Bəli, 19 düzgündür. Yoldaşını atıb qrupu tərk edəcəksən. Yox, Səid oyunu tərk edib. Digər yoldaşımızı atırıq. Dirşad, biraz hoppansan, tutarsan da bala. Murad atıram. Artı Murad tutmurdu, tutmadı. Ama Dirşad tutdu. Dirşadın haqqıdır. Dirşadın haqqıdır. Hə. Buyur Yusif, Dirşada sualını ver. Yox, Yusif Dirşada sual verir. Yox, çıx, yox, üstə gəl. 18. Başqa ədəd seçək. Aşağı ədədlərdən birini seçək balam. Yusif, aşağı ədədlərdən birini seçək. 5 üstə gəl 3. 17. 5 üstə gəl 3. Diqqətli ol. Düzgündür? Neçə olmalı? Bəli, 8 olmalıdır. Dirşad qrup üzvünü atır və o qrupu tərk edir. Eybi yox. Hə, Dirşad buyur, sualını ver Arifəyə. 17. Toplamaya aid olsun balam. 13. Aha. Bəkdən dinlə, ucadan dinlə. 10. Aha. 4. 10 üstə gəl 4. 14. Düzgündür. Dirşad balam, sən qrupu tərk edirsən, yalnız cavab verdiyin üçün əvvəlcə. Arifə buyur, yoldaşlarından birini atırsan. Aha, Cahidə. Arif sualını ver. Aha. 10 üstə gəl 10. 20. 20. Düzgündür? Bəli, əlbəttə düzgündür. Afərin. Cahid buyur at. Aha, Mədinə. Cahid buyur, sualını ver. 18. Başqa ədəd seçək. Cahid hər dəfə eyni ədəd seçmə. 10 üstə gələk. Aha. 10 üstə gəl 2.
Düzgündür Cahit. Bəli. Düzgündür. Mədinə buyur yoldaşlarından birini at. Tez balam. Hə. Qarşıdakı komanda. Aha. Sualını ver. Toplamaya aid. 9 üstə gələk. Aha. 9 üstə gələk 2. 9 üstə gələk 2. Hə. 12. Düzgündür? Xeyr. Neçə olmalıdır? 14. 9 üstə gələk 2. Ha, bəlkə 11, bəli, ay sağ ol, 11. Fidan o qrupu tərk edəcək, ancaq əvvəlcə yoldaşlarından birini atsın. Ha, sualını verindi Fidan Elvinə. 3 üstə gəl 5. 3 üstə gəl 5. 8. Bəli, düzgündür. Fidan qrupu tərk edir. İndi Elvin, yoldaşlar Murad və Cahit cütlüyündən birini atırsan. Bıçan, Murad biraz yaxınlaşa bilərsən Cahit. Ha, Elvin tez ol balam. Aha, Murad tut da topu bala. Ha, at, sualını ver Elvin. 15 üstə gəl 3. 15 üstə gəl 3. Düzgündür? Bəli, bəli, düzgündür. 18. Murad buyur yoldaşlarından birini at. Bax, sizin qrup artıq qalib olmağa çalışır. İki yoldaşınızı da oyundan çıxarsanız qalibsiz. Hə. Murad sualını ver tez ol. 20. Yo, yo, 20 üstə gəl etməyə. 20 dairəsində olsun. Aşağı ədədlərdən birini seç. 10. Yox. 9 üstə gəl 9. Buyur, 9 üstə gəl 9. 18. Düzgündür? Bəli. Bəli, düzgündür, aferin. Arifə buyur. Tez atın balam. Aha. Çalışın artıq çətin suallar verəsiniz. Siz iki yoldaşınızı qrupdan çıxarıb qalib qrupa çevirirsiniz. Buyur Arifə, sualını ver. Hə. 10 üstə gələk 1. Necə çətin oldu ay Arifə bu? 10 üstə gəl 1. 11. Bəli, əlbəttə ki. Mən demirəm onu. Hə. 10 üstə gələk 1. 1, 1. Bir də təkrar elə. 10 üstə gələk 1. 5. 10 üstə gələk 5. 11. 15, bəli. Afərin. Cahit buyur at. Hə, fərqli yoldaşlara atın. Buyur. Hə, sualını ver Cahit. 5 üstə gələk 9. Düzgündür, afərin. Mədinə buyur. Yoldaşımızdan birini ataq. Murad və ya Cahit. Sualını ver, çətin sual verin ki, çıxarda biləsiniz. 20 üstə gəl. Yo, yo, 20 üstə gəl, yo, 20 dairəsində. 12 üstə gəl, 7. 12 üstə gəl, 7. 19. Bəli, düzgündür, afərin. Murad, buyur, at. Yusuf, tez ol, balam, götür topunu. Mənim bu çıxmış da oynayayım. Aa, düz deyir, düz deyir. Aferin, düz deyir. Yaxşı yada saldın. Yoxsa çıxmış da oyundan. Murad, buyur, bir də başqa yoldaşını atırsan. Tez ol, Murad, sualını ver, tez ol, balam. 13 üstə gəl, 7. Elvin. 19. Düzgündür? 20 olmalıdır. Bəli, 20 olmalıdır. Elvin çıxır. Elvin artıq çıxır. Yoldaşını atırsan, Elvin, sualını verib daha sonra çıxırsan. Ay, sağ ol. Sualını ver, çətin sual ver. 19. Üstə gəl 7. Yo, yo, elə olmaz. 20 dairəsində olmaz. 16 üstə gəl 3. 16 üstə gəl 5. Yo, o da olmaz. 16 üstə gəl 3. Bəli, düzgündür. Buyur, Cahit. Say sualını ver. 7 üstə gələk 2. 7 üstə gəl 2. Düzgündür? Bəli. Bəli, düzgündür. Uşaqlar, bir komandada 3, digər komandada 2 qalıb. Son 2 sualımızdır. Son 2 misalımızı hansı qrup üzvlərindən biri, deyək ki, bilməsə, həmin qrup üzvü oyunu tərk eləyəcək və digər qrup üzvləri ilə bərabər olacaq. Oyunu bərabər şəkildə başa vuracaq. Yox, əgər digər komanda üzvlərindən birini çıxarda bilməsəz, onda həmin qrup üzvümüz qalib sayılacaq. Daha doğrusu, həmin komandamız qalib sayılacaq. Aydındır? Deməli, siz çalışırsınız ki, digər qrupdan birini çıxardasınız. Arifə, buyur. Sualını verirsən topun atandan sonra. Topun atandan sonra. Aha, Murad. Arifə, buyur. 10 üstə gələk. 10 üstə gələk olsun. 10 üstə gələk. 20. Düzgündür, bəli. 20. İndi buyur, sən atırsan və sonuncu misalını deyirsən. Hə. Murad, buyur. 10 üstə gələk. 10 üstə gələk.
15. Bəli, 15. Hər iki qrupumuzun üzvləri misallara düzgün cavab verdi. Ancaq sonda birinci qrupdan 3, ikinci qrupdan 2 nəfər qalmışdır. Hansı qrup qalib sayılır? Birinci qrup, bəli. Gəlin qalib qrupumuzu alqışlayaq.